Qida Təhlükəsizliyi Agentliyi qəhvəyi mərmər bağacığının ölkə ərazisində yayılmasının qarşısını almaq məqsədilə maarifləndirmə işlərini davam etdirir. Bu məqsədlə bağacığın yayıldığı ərazilərdə yerli əhaliyə zərər vericinin vurduğu ziyanlar haqqında məlumat verilib. Həmçinin maarifləndirici buklet və bannerlər paylanılıb, müvafiq yerlərə yapışdırılıb. Qeyd edim ki, qəhvəyi mərmər bağacığı 300-dən çox bitki ilə qidalanaraq onların məhsuldarlığını əhəmiyyətli dərəcədə aşağı salır. Əhalidən zərər vericilərlə mübarizədə fəal və diqqətli olmaları, müvafiq tədbirlər həyata keçirilmələri xahiş olunur.